Təqdim etdiyimiz reportaj təmas xəttinə yaxın Ağdam rayonunun Baharlı qəsəbəsindəndir. Sakinlər Ağdam rayonu icra hakimiyyətinin qəsəbənin problemlərinə biganəliyindən şikayətlənir. Bu barada izləyicilərə Ağdam bürosundan inşallah Qarayev məlumat verəcək. Dəyərli izləyicilər, gördüyünüz bu kadrlar Ağdam rayonunun Baharlı bir qəsəbəsində, ümumiyyətcə Baharlı qəsəbəsindəndir. Baharlı qəsəbəsi təsəvvür edən ki, 836 evdən ibarətdir. Və bunların böyük bir yol problemi var. Baxırsınız, görürsünüz hansısa problemi gözümüzdən gördünüz, maşınların necə əziyyət çəkdiyini. Və qəsəbə 836 evdən ibarət olmağına baxmayaraq, təmas xətti ilə 1000 metr məsafədə yerləşir. Qəsəbədə rayon icra hakimiyyətinin başçısı və müavinləri dəfələrlə olmuşdu və insanlara söz vermişdi ki, bu yolları bərpa eləyəcəyik. Heç bir tədbir görülmədi. Biz buradan cənab prezidentə və hörmətli Rövşən Rzayevə müraciət eləyərək bildirmək istəyirik ki, bu qəsəbədə yol demək olar ki, acınacaqlı bir vəziyyətdədir. Ancaq birinci mədəniyyət yoldan başlayır. Bunu dəfələrlə ölkə başçısı vurğulayıb və ölkə başçısının həmişə şüarı olubdur. İnsanların yaxşı yaşaması uğrunda cənab prezident həmişə mübarizə aparıbdır ki, insanlar yaxşı yaşamalıdır. Bu yol problemini yenə deyirəm, icra hakimiyyətinin başçısına dəfələrlə müraciət olunub. Vaqif Həsənova. Vaqif Həsənov deyir ki, bu yol bizim balansla deyil, Dövlət Qaçqın Fondu balansındadır. O zaman biz insanlar olaraq çox hörmətli Rövşən Rzayevə müraciət edirik. Rövşən Rzayevin Dövlət Qaçqın Fondunun sədri olandan sonra Dövlət Qaçqın Fondunda olan bütün o dəyişikləri hiss elədik, bildik və Rövşən müəllimə böyük hörmətimiz var. Allah ona dəyməsin, Allah dövlətimizi qorusun. Elə başa düşürəm ki, bu çəkilişə reaksiya veriləcək dövlət tərəfindən. Çox sağ olun, Ağdamdan inşallah qarayın. İnanırıq ki, təqdim etdiyimiz acınacaqlı kadrlardan sonra Ağdam rayonu icra hakimiyyəti problemin həlli istiqamətində işlər görəcək. Qarşı tərəfin mövqeyini işıqlandırmağa hazırıq. Mövzunu diqqətdə saxlayacaq. İnşallah Qarayev, Müqabil Hüseyin, Ümid TV, Ağdam.